təbii üsullarla min dərdi, min bir dərmanı doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstələri, ürək damar sistemi xəstələri, oynaq xəstələri, qurt xəstələri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamlığınıza qovuşa bilərsiniz. Ona görə də doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamlığınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Əziz tamaşaçılar, bizim klinikada tam müasir üsullarla mədə bağırsağın tam olaraq müayinəsi və müalicəsi mümkündür. Ondan başqa qurt xəstəlikləri, lyamblaları və düz bağırsaq xəstəlikləri, xüsusən babasilin həm müalicə, həm də lazer üsulu ilə müalicəsi mümkündür. Ondan başqa bütöv iltihabi proseslər bağırsaqda, həmçinin də qaraciyər xəstəlikləri, hepatit B, C, D və digər xəstəliklər tam olaraq müalicəsi və sağalması mümkündür. Ala doktor tibb kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tibb bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diaqnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tibb təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099-333-3258 070-206-6026. Salam, əziz və dəyərli Dünya TV-nin izləyiciləri. Bugün inşallah mən sizinlə bir saat ərzində özümün bildiyim təbib kimi Türkiyə çarələrdən sizə öz dəyərli məsləhətlərimi verəcəm. Məni artıq bir çox insanlar Azərbaycanda tanıyır, bir təbib kimi, mütəxəssis kimi. Mənim özümün TikTok səhifəm var və orada mənə çox suallar gəlir. Mən indi bugün yenə də o suallardan istəyəcəm ki, sizinlə çalışacağım ki, biraz geniş şəkildə danışım və bu Türkiyə çarələrdən sizlərin də istifadə etməyinizi istəyərdim. Və bu Türkiyə çarələr bildiyimiz kimi əsrlərdən bəri bizim devrə kimi gəlib çıxmışdır və insanların çoxu bu Türkiyə çarələrdən istifadə edir. Həqiqətən də çox xeyrini görən insanlar var. Mən bugün bir çox insanların sağaldığı, yuxarıda Allah, aşağıda mənim məsləhətlərimlə, yəni ki, sizlərin də indi bunları sizə məsləhət görəcəm, istəyərəm ki, bir yerə yazasınız ki, bugündən, məsəl üçün, biz bunlara başladıq və bunları istifadə edəsiniz. Məsələn, birinci, ilk sizin hamınızdan xahiş edirəm ki, adi bir şeydir, rafinə edilməmiş günəbaxan yağı ilə ağzınızı səhər duranda qarqara etməli edin. Çox xahiş edirəm hamınızdan. Və bu sizə nələri verir? Bildiyimiz kimi bizim orqanizmimiz, damarlarımız toksinlərdən ibarət olur və çox zəhərli yiyəcəklərdən olsun, bəzən havalardan olsun, orqanizmimiz toksinlərdən çox olur, toksinlər orqanizmimizdə və bunu təmizləməyin ən gözəl, inanın ki, ucuz və çox gözəl çarələrindən biri ağzınızı günəbaxan yağı ilə yaxalamağımızdır. Demək, bunu qarqara deyərdim mən, bunu udmaq olmaz, çünki ucuz Utsanız, bu sizin bütün orqanizminizdə olan zəhərləri ağzınıza gətirir. Ona görə də qətiyyən bunu udmaq olmaz. Dəyərli tamaşaçılar, demək, biz bilirsiniz ki, ağır təzyiq çox yüksək olanda,
ürək xəstəliyində həkimlərimiz dilin altına dərman qoymağı bizə məsləhət bilirlər. Nəyə görə? Çünki dilin altına dərman qoyanda bu birbaşa bizim qanımıza keçir. Yəni bunun təsirini biz tez görürük. İndi siz təsəvvür edin ki, biz bunu ağzımızı yağla qarqara eləyəndə bu necə təsir göstərə bilər? Dilimizin üstündə belə bir söz var ki, dilimiz orqanizmimizin, bizim daxili orqanlarımızın güzgüsüdür. Və dilimizin üstündən biz qarqara etdikcə istər tüpürcək vəzilə, istər dilimizin üstündə bütün toksinlər gəlir çıxır ağzımıza və biz bunu çox üzr istəyirəm tüpürəndə bütün toksinləri atmış oluruq. Bunu siz bir yerə yazıb bir ay ərzində hər gün edin. Mən sizin hamınızdan xahiş edirəm. Amma bir ay ərzində siz bunu yazın. Bu sizdə nələr sizdə baş verəcək orqanizminizdə? Limfa uzuvlarda, kistalarda, fibromalarda nələr varsa, onlar hamısı təmizlənir. Özünüz o yazdığınız tarixdən bir ay sonra baxanda dərinizin çox gözəlləşdiyini görəcəksiniz. Yəni ki, üzünüzdən belə sizə vuracaq bu gözəllik ki, sizin artıq orqanizminizdə təmizlənmə gedir. Mən bunu balaca uşaqlara etmək olmaz. Çünki uşaqlarda axı udallar çaşıb onu. Udmaq qətiyyən olmaz. Hətta mən sizə deyərdim ki, siz özünüz də baxsanız, Professor Neumovakin deyirdi ki, bunu belə edən insan kimsə bu yağı üzr istəyirəm, yəni zibilə atdıqdan sonra hətta heyvanlara belə yalamaq olmaz. Çünki bu çox pis zəhərdir. Yəni diqqətli olmağınızı çox xahiş edirəm sizlərin. Əziz və dəyərli izləyicilərim, bir neçə müddətdən sonra siz gedib istər zobunuzu, istər kistalarınızı, əlbəttə ki, həkimlərinizə də müraciət edin. Həkimləriniz nə deyir, onları eləyin. Amma bunu etməklə siz bir ay, iki ay sonra özünüzdə gedən dəyişiklikləri gözlə görüləcək dərəcədə olacaq. Bunu görəcəksiniz. Bunu mən sizə söz verirəm, əzizlərim. Yəni, mənim TikTok səhifəm var, Məryəm Toçka Marisha. Orada mənim 100 minlərlə takipçilərim var, dəyərli takipçilərim. Artıq orada çoxları bu üsullardan istifadə edirlər və mənə hər gün 10:30-da mən canlı açıram səhər. Orada yazırlar ki, Məryəm xanım, doğrudan da bu necə də möcüzəli bir şey imiş. Ona görə də mən istəyərdim ki, hamınız, məsələn, dərman atanlar var, təzik dərmanı olsun, ürək dərmanı olsun, sizin ciyərləriniz yüklənir. Mənim əzizlərim, siz belə bu yağla ağzınızı qarqara etdikdə, mənim əzizlərim, bir ay, iki ay sonra görəcəksiniz ki, necə sizdə dəyişikliklər oldu. Və sonra mən sizə deyim ki, hansı ki öz səhifəmdə bunları paylaşmışam və indi də istəyirəm ki, onlardan sizə bəzilərindən, hansı ki doğrudan da insanlar xeyrini görüblər. Saysız, hesabsız insanlar. Siz mənim TikTok və Instagram səhifəmdə girib, insanların yazdıqlarını oxuya bilərsiniz ki, nə qədər dualar eləyirlər. Çünki doğrudan da xeyirlərini tapırlar. Məsələn, indi sizə deyim ki, əzizlərim, buğda və mərci cücərməsi haqda. Ümumiyyətcə, buğda olsun, mərci olsun, cücərməmişdən əvvəl onlar cansız sayılır. Hətta deyərdim ki, zərəri var cücərməmişdən əvvəl. Cücərdikdən sonra isə onların min bir dərdin dərmanı olduğunu özünüz də araşdırsanız görərsiniz, mənim əzizlərim. Nişinin kitabını oxuyanlar bilir, Ərşad Əzimzadənin kitabını oxuyanlar bilir ki, nə qədər xeyirlidir. Onlar cücərdikdən sonra, buğda və mərci cücərdikdən sonra onlara necə ki cücərəndə can gəlir, İnanın mənə ki, onu sizlər yiyəndən sonra sizə də can gələcək. Və mən xahiş edirəm ki, sizlər bundan istifadə eləyəsiniz. Balaca uşaqlara 10 yaşından, balaca uşaqlara olmaz. Amma 10 yaşından böyük uşaqlara da və özünüzə də, hətta yaşlılar belə bunu yedikdə, buğda, mərci, ola bilsin, yaşıl qreçka əldə eləyə bilirsinizsə, yaşıl qreçkanı da cücərdə bilərsiniz. Mərci də yaşıl mərcini cücərtməlisiniz, əzizlərim. Və brokolini də cücərdə bilərsiniz. Təsəvvür edin ki, brokolinin cücərməsində bir xörək qaşığı brokolinin cücərməsini yeyəndə elə bilin ki, bir baş böyük bir brokolini yemiş olursunuz. Brokoli haqqında da sizə məlumatımı verəcəm, inşallah öz araşdırma apardığım araşdırmaların nəticəsini sizlərlə bölüşəcəm. Amma indi hal-hazırda buğda və mərcini deyim ki sizə, necə ki onlara can gəlir, inanın ki sizdə yeyəndə sizə can gələcək. Mənim dəyərli takipçilərimdən
bir çoxu yazır ki, Məryəm xanım, biz bunu yedik, bir ay sonra qanımız çox aşağı olurdu və biz dərmanlar içirdik, qanımız qalxmırdı. İnanın ki, bir ay, iki ay biz buğda cücərməsini yedikdən sonra qanımızı yoxlatdı, qanımız hədsiz dərəcədə qalxmışdı. Yəni ki, istəyir dəmir azlığı olsun, istəyir qan azlığı olsun, bunlarda çox böyük effektini görəcəksiniz. Nəinki qan azlığında? Saçınız tökülürsə, əgər istəyir allergi olsun, istəyir astma xəstəliyi olsun, istər ən ağır xəstəliklərdə belə buğda və mərci cücərməsindən siz xeyrini görəcəksiniz. Mənim səhifəmdə baxsanız, nə qədər insanlar sağalıbdır. Baxın, başda olan ekzem olsun, hər bir xəstəlikdə, nəyə görə? Çünki bu buğda və mərci cücərdikdən sonra istər yaşıl qreçka, istər brokoli, bütün növ vitaminlər, minerallar, antioksidantlarla zəngin olur. B vitaminləri, bilirsiniz ki, bir çox xəstəliklərdə B vitamini çox böyük, güclü təsir göstərir. Və B17 vitamini acı badəmdə, bir də buğda cücərmişində var. Bu da ki, bir çox, hətta ağır xəstəliklərin belə dərmanıdır. Ona görə də bunun çox asandır özdə, çox da bahalı bir şey deyil. Bütün dünyada, deyərdim ki, bir Azərbaycandan başqa, bütün dünyada mərci və buğda cücərməsi ərzaq mağazalarında satılır. Orada idmançılarımız başqa ölkələrə gedib bizim bayrağımızı ucaldan dəyərli idmançılarımıza inanın ki, onlara hər gün buğda və mərci cücərməsini verirlər. Sanatoriyalarda bütün xəstələrə, bilirsiniz ki, sanatoriyalara insanlar, xəstəlikləri olan insanlar gedirlər ki, orada biraz cana gəlib gəlsinlər. Orada onlar üçün buğda və mərci cücərməsini mütləq ki, hər gün onların yeməklərinə əlavə edirlər. Buğda və mərci cücərməsi çox asandı, əzizlərim. Axşamdan onları suya qoyursunuz. Mənim səhifəmdə var. İstəsəniz, keçib mənim TikTok səhifəmdən, Instagram səhifəmdən götürə bilərsiniz, əzizlərim. Çox asandır. Axşamdan suya qoyursunuz və üstünə birazca 3%-lı Pirex əlavə edirsiniz. Desəniz ki, Pirex nəyə görədir, Məryəm xanım? Ola bilər ki, göbələk ola bilər, hansısa bir mikrob ola bilər. Bəli. Alo, zəng var deyəsən. Bəli, buyurun. Alo. Bəli. Salam, Məryəm xanım. Salam. Alo, zəng var. Mən məcburi şəkilim, Şalanqəs həvəsində yaşayıram və sizə çox diqqətlə qulaq asıram. Bəli. Həm də siz Nişinin kitabından misal gətdiyiniz. Mən o kitabı çox oxumuşam dəfələrlə, Nişinin kitabı. Əzim Əzim Nazənin. Bəli. Bir mənə bir qalanlıq bir yer qaldı ki, Məryəm xanım, neçə damcı ilə o güna baxan yarın, neçə qram onun qalqalı? Təxminən bir xörək qaşığı. Təxminən bir xörək qaşığı əlavə edirsiniz ağzınıza, amma səhər yerinizdən duran kimi dişinizi fırçalamamış, yağı ağzınıza əlavə edirsiniz və istəyir bu protez yarası olsun, istəyir ağzınıza stomatit çıxır çox insanların, inanın ki, bir də sizdə protez yarası olsun, damaq yarası olsun, stomatit olsun, bunların heç biri sizdə olmayacaq. İnanın mənə, allergiyadan, diş ağrılarından, dişləriniz ağaracaq, hətta dəriniz belə parıldayacaq. Yəni ki, mən istəyərdim ki, siz bunu bugündən etibarən yazın bir yerə, səhər durandan inşallah ki, hamınız bunu eləyin və təsirini də görüb mənim TikTok səhifəmdə yazarsınız. Mənim dəyərli izləyicilərim ki, doğrudan da xeyrini gördüm. Çünki mən əminəm buna ki, sizlər hamınız xeyrini görəcəksiniz, əzizlərim. İndi isə mən buğda və mərci cücərməsinin davam eləmək istəyirəm ki, demək, suyu əlavə edirsiniz, 3%-dir periksi mütləq ora bir azca, lap azca əlavə edirsiniz. Axşamdan suda qalır buğda və mərci və yaxud yaşıl qreçka, bunlar hamısı eynidir, eyni cürə cücərir. Amma ki, ayrı-ayrı qablarda cücərdin. Ona görə ki, buğda cücərməsini 2 xörək qaşığı yemək olar gündə, amma mərci cücərməsini isə 1 xörək qaşığı yemək olar gündə. Qreçkanı da 1 xörək qaşığı çox yemək olmaz. Çünki bunlar çox qüvvətlidir. Sizə baş gicəllənməsi verə bilər. Bir də ən çox gələn suallardan biri budur ki, şəkər xəstələrinə olarmı bu buğda mərci cücərməsi?
Bəli, olar. Hərəsinə bir çay qaşığı hərəsindən olar. Amma ki, yəni çox olmaz bir çay qaşığı hərəsindən şəkər xəstələrinə. Çünki gluten 1%-a düşür. Heç cürə narahat olmayın. Harda ki bir xəstəlikləriniz var, buğda cücərməsi və mərci cücərməsi o xəstəliklərin kökünə düşür. O xəstəliklərdən sizi sağaldır. Biz özümüz də bilmədən immunitetimizi o qədər güclü eləyir ki, hansısa bir xəstəliklə bizim immunitetimiz mübarizə aparır və biz sağalırıq. İstəyir mədə yarası olsun, istəyir bağırsaq yarası olsun. Bir çox sayı hesabı olmayan, inanın ki, xəstəliklərdən siz özünüz xeyrini tapacaqsınız. Gözlə görüləcək dərəcədə yaşlı insanlara da xahiş eləyirəm ki, verin. Əsəblə əlaqəli olan xəstəliklər, yəni ki, saymaqla qutarmır, əzizlərim. Bunu istəyirəm ki, bütün dünyada dediyim kimi, mən ömrümün çoxunu Rusiyada yaşamışam və orada görmüşəm ərzaq mağazalarında almışıq da, yemişik də və görmüşəm ki, orada Rus nənələr, babalar həmişə, hər gün bunlardan istifadə edirlər. Çünki onlar öz sağlamlıqlarına çox gözəl diqqət edirlər. Mən də istəyirəm ki, mənim də xalqım, yaşlı analarımız, atalarımız hamısı bunlardan istifadə eləsinlər və özləri xeyirlərini görəcəklər mənim əzizlərim. Onlar da məni başqa o dəyərli takipçilərim kimi çox istəyəcəklər. Onlar da mənə çox sağ ol deyəcək. Mənim əzizlərim, indi isə sizə istəyərdim ki, brokoli haqqında məlumat verim. Brokoli, demək, zəng var, aha, alo. Doktor, salam mərkəm, salamlayıram sizi. Salam, salam, buyurun. Doktor, məndə tərləmə var, mənim başımda, əsas başım tərləyir mənim. Girincə olmuşam, gündüz, gecə tərləyir başım. Məsələn, axşam... Yuxudan dururam, çölə çıxıb qayıdıram, tər basır məni. Nədən ola bilər, ay doktor? Dəyərli insan, ola bilsin ki, sizdə immunitet zəifliyi ola bilər. Əgər yüngül də olsa, pis vərdişləriniz varsa, onlar sizə pis təsir eləyə bilər. Bütün orqanizminizə pis təsir eləyə bilər. Ciyərləriniz ola bilsin toksinlərlə dolmuşdur. Onları çalışın ki, təmizləyin, çox xahiş edirəm. Bol su için, əsəb və stresdən uzaq olun. Məsələn, axşam yatmazdan qabaq melisa çayı və dazotu çayı. O qədər gözəl bir şeydir onlar. Dazotu çayını, demək, antidepresiv depresantların içində dazotu çayından istifadə edirlər. Təbii bir şeydir, çox ucuzdur, hər bir aptekdə var, istifadə edə bilərsiniz. İnanın ki, o qədər özünüzü yaxşı, sakit, özünüzü yuxunuz gözəl olacaq, yuxunuz da yaxşı olanda və sizdə hər bir şey öz qaydasında olur, əsəbləriniz də sakit olur və xahiş eləyərdim ki, elə siz də səhər tezdəndən yerinizdən qalxan kimi dişinizi yumamış, ilk ağzınızı rafinə edilməmiş günə baxan yağı ilə qarqara edin, amma udmayın ha. Bir də buğda cücərməsi yeyin, sağlam qidalardan yeyin. Özünüz də görəcəksiniz ki, lap az müddətdə gözlə görüləcək dərəcədə, inanın mənə, dəyərli izləyicilərim, o qədər özünüzü yaxşı hiss edəcəksiniz ki, bir-bir xəstəlikləriniz sonradan yadınıza düşəcək ki, doğrudan da məndə bu xəstəlik vardı. Məryəm xanım düz deyirmiş, mən bir aydır buğda cücərməsi yiyirəm, ağzımı qarqara eləyirəm, sağlam qidalanıram, bol su içirəm, mən bunları eləyirəm, doğrudan da mənim bu xəstəliyim var idi, bu xəstəliyim sağaldı. Nə bilim, məndə allergiya var idi, düzəldi, məndə öskürək var idi, düzəldi. Mən hamınızdan xahiş edirəm sizin bir-bir. Artıq mən Azərbaycanın yarıdan çoxuna səs salmışam. Bunlardan istifadə edib çox xeyrini görən insanlar var. Və istədim ki, indi yenə də davam edeyim, bilməyənlər də bilsin. Hı-hı. Alo, buyurun. Alo, alo, eşidirik sizi. Buyurun. Salam, doktor. Salam. Salam doktor, mən Quba rayonundan zəng eləmişəm. Aha, buyurun. Adım Sərfinazdır. Aha, buyurun Sərfinazdır. Gördüm, qulaq astıram sizə. Xahiş elə mümkünsə şəkər xəstəliyi haqqında xəstəliyi deyəndə, yəni xalq təbabətindən nədən istifadə etmək lazımsa biraz kömək eləyəsiniz. Yaxşı. Allah özü şəfanızı versin, Allah cəmi xəstələrə şəfa versin, siz də içində. Gözəl xanım, dəyərli xanım, sizin dərmanınız, deyərdim ki, şəkər xəstəliyinin dərmanı ayağınızın altındadır. Bu nə deməkdir? Yəni, gəzmək. Mən sizdən çox xahiş edirəm, bu bütün insanlara aiddir. Sağlam və xəstə, istər sağlam olsun, istər xəstə olsun. Mütləq ki, gəzmək. Bax, heç qaçmaq lazım deyil. Deməyin ki, mən idman zalına gedə bilmirəm, pulum yoxdur, nə
bilim nə. Bunlar hamısı sizin nə bilim sözlərinizdir, tənbəlliyinizdir sizin. Siz gəzə bilərsiniz. Piyada addım-addım gəzin təmiz havada. İnanın ki, şəkər xəstələrinin birə-bir birinci dərmanı gəzməkdir. Piyada gəzməkdir. Mən deyərdim ki, yeməyinizi yeyən kimi siz gəzin, addımlarınızı da hər gün artırın. Çox xahiş edirəm. Və sizə mən məsləhət bilərdim ki, yemək yeməzdən qabaq bütün şəkər xəstələri ilıq suya, bir stəkan ilıq suya təmiz ev alma sirkəsi, bir xörək qaşığı alma sirkəsini əlavə edirsiniz və bunu yeməkdən yarım saat qabaq alma sirkəli suyu içirsiniz. Əziz və dəyərli insanlar, alma sirkəli su o qədər xeyirlidir ki, bunu sağlam insanlarda arıqlamaq üçün, qaraciyərin yağlanmasından təmizlənmək üçün çox gözəl təsir göstərir. Şəkər xəstələrinə isə laf çox təsirini göstərir, əziz insanlar. Həmən xanım, sizdən xahiş eləyirəm, siz özünüzdə ağzınızı yağla səhər-səhər duranda qarqaranızı edin, bir yerə yazın. Bir də mən elə bax bu şəkər xəstəliyi olan xanım sual vermişkən, yadıma düşmüşkən bunu da sizinlə bölüşmək istədim ki, baxın, bunlar mənim fantaziyalarım deyil. Mən araşdırmacı bir təbib kimi, mütəxəssis kimi sizə deyim ki, Yapon alimi Yoshinori 2016-cı ildə Nobel mükafatı almışdır. Əziz və dəyərli izləyicilərim, bildiyimiz kimi Nobel mükafatı elə-belə verilmir. Görün, o nə qədər əziyyət çəkmişdir. Neçə minlərlə xəstələri, ölümcül xəstələri ayağa qaldırmışdır ki, ona Nobel mükafatı verilmişdir. Zəng var, aha, buyurun, alo. Alo, salam Məryəm xanım, necəsiniz? Çox sağ olun, təşəkkür edirəm, siz necəsiniz? Yaxşı olun, Məryəm xanım, mən Gəncədən sizi narahat edirəm. Ailəlikcə biz sizin tövsiyələrinizə, dediklərinizə əməl edirik. Aha, buyurun. Yəni, çox da belə faydasını görmüşük. Sizə çox-çox minnətdarım, çox təşəkkürümüzü bildiririk. Allah razı olsun sizdən. Sizin çox sağ olun. Sizin sual vermək istəyirəm ki, mənə çox maraqlıdır, sizdən tövsiyə almaq istəyirəm. Nə tövsiyəsi? Buyurun. Mənim saç dökülməsi ilə bağlı sual vermək istəyirəm ki, saçlarım çox dökülür. Yəni, onu neyinə bilərəm? Tövsiyə bilərdi, zəhmət olmasa. Yaxşı, bu dəqiqə verərəm. Demək ki, saç dökülməsi üçün, dəyərli xanım, bunu istəyərdim ki, elə hamı qulaq assın. Birincisi, sağlam qidalanın və bol su içməsəniz, inanın ki, sizin saç tökülməniz dayanmayacaq və kəpək də düzəlməyəcək. Bol su içməlisiniz. Birinci, insanın orqanizmi içərdən təmiz olmalıdır ki, daxildən. Üzdən də, saçdan da siz bunun təsirini görəsiniz. Sonra isə dəniz duzu, bildiyimiz dəniz duzu ilə, mən bunu artıq çox insanlara demişəm, çox məsləhətlər görmüşəm və çox xeyrini görən də insanlar var. Demək ki, saçınızı bir dəfə yuduqdan sonra dəniz duzu ilə dərinizi, saçınıza toxunmadan, dəniz duzu ilə dərinizi masaj edirsiniz. Əgər tünd saçlardır, tünd rənglədirsə saçlarınız, kofe ilə də edə bilərsiniz bunu. Kofe ilə dərinizi, saçınızı yox və yaxud dəniz duzu ilə yavaş-yavaş saç dərinizi cızmadan başınızı masaj edirsiniz. Yuduqdan sonra isə sizin saç yuduğunuz o şampunlarınıza aptekdə satılır 5 mumya tabletkası. Elə mumya dedikdə sizə verəcəklər. 5 mumyanı əzirsiniz, əzizlərim. Şampununuzun içinə əlavə edirsiniz. Başınızı belə masaj etdikdən sonra, skrab etdikdən sonra peeling, yəni ki, həmən şampunla başınızı, saçınızı yuya bilərsiniz. Artıq mənim dəyərli izləyicilərim mənə canını açarkən deyirlər ki, Məryəm xanım, saçımız o qədər gözəl olub. Siz özünüz də təsirini görəcəksiniz. Mən deyənləri həftədə 3 dəfə bu peelinginizi çox xahiş edirəm, eləyin. Həmən şampunla da saçınızı yuyun. O qədər gözəl xeyrini sizə deyəcəklər ki, saçınız necə gözəldir. Hətta mənim canlımda bəzən məndən soruşurlar ki, deyəsən, sizin saçınız öz saçınız deyil, qoyulma saçdır. Xeyr, öz saçımdır. Çünki mən sağlam qidalanıram və bu dediyim, sizə dediyim, hər bir şeydən eləyirəm, əzizlərim. Mən sizə bayaq yarımçıq qaldım, əzizlərim. Yoshinori, Yapon alimi haqqında danışırdım ki, 2016-cı ildə ona Nobel mükafatı verilmişdir. Nəyə görə? Demək ki, o bir neçə çox pis, ağır xəstələri, saysız, hesabsız xəstəliyi olan xəstələri müalicə etmişdir öz metodu ilə. Bu hansı metoddur, əzizlərim? Sizdən heç nə getmir, nə pul getmir ki, deyəsiniz ki, məndən pul gedir, mən bunu edə bilmərəm və yaxud vaxt gedir, heç bir şey sizdən getmir. Ancaq axşam saat 7-dən səhər saat 10-a qədər buna aralıqlı oruc da deyirlər, türk dilində
otoforji deyirlər. Girib baxa bilərsiniz. Professor Yavuz Yuroğlu aralıqlı oruç haqda, yəni 15 saatlik oruç haqda danışır əzizlərim. Onun necə bir möcüzə olduğunu. İnanın ki, uzun illərdir ki, biz, mən, anam, ailəmdə hamımız, doğmalarım hamısı, axşamları biz heç nə yemirik, içmirik. Təbii ki, bu şəkər xəstələrinə aid deyil. Düzdür, şəkər xəstələri də eləyə bilər və xeyrini görə bilərlər. Amma ki, şəkər xəstələrindən xahiş eləyirəm ki... Buyurun, alo. Alo. Bəli. Salam, doktor. Salam, buyurun. Doktor, mən şəkər xəstəsiyəm. Ondan əlavə məndə güclü osteoporoz var. Sümüklərdə öz-özünə sınma faktoru var. Ona görə mən çox çətinlik çəkirəm. Gəzə bilmirəm. Dizlərimdə pisdir də vəziyyət, osteoporozla əlaqəli gəzə bilmirəm. Mən nə edim? Bir də ürəyimdə pisdir vəziyyət. Sonra ayaqlarımda, baş barmaqlarımda uzun qangrena təhlükəsi var. Ona görə maliyyəcə, uzun ikinci kursu maliyyəcə götürürəm. Oksigen çatışmamazlığı var. Bir də mədəmdə mənim artıq uzun yara başlamaq üzrədir. Qalınlaşma var orada, dərdə, ödəm var. Belə xrəmçi qastiritdir. Dərmanlar da içə bilməm. Mənə bir məsləhət görərdi zəhmət olmasa. Yaxşı. Allah özü kömək olsun, Allah şəfazı versin, əziz insan. Demək ki, osteoporoz bir çox araşdırmalar göstərmişdir ki, süt içmək zərərlidir. Yəni ki, əvvəllər içərdik, düzdür, çox xeyrini görərdik. Amma indi çox güclü araşdırmalar, elmi araşdırmalar göstərmişdir ki, süt içərkən bu osteoporozlar zatlar əksinə daha da çoxalır. Mən sizə məsləhət bilərdim ki, süt içməyin, ev qatığı içə bilərsiniz. Özünüz mayalamış evdə qatıq. Və krant suyunu çox xahiş edirəm. Ki, içməyin, filtrdən keçmiş və yaxud alınma su içə bilərsiniz. Bir də sizdən, hamınızdan xahiş edirəm ki, bu sümükdən əlaqəli kalsiniz olmayanlar, sümük xəstəliyi olanlar, sümük suyu, mal ətinin, yəni sümüyü, bu demək ki, xaş aid deyil buna, xaş xolesterolu qaldırır. Olmaz bunu çox yemək. Amma sümük suyunu hər gün içə bilərsiniz. Qaynadın, mən məsələn onları qaynadıram, balaca-balaca bir sutka qaynatmalısınız. Jeles şəklinə düşdükdə siz onları balaca qablara yığıb, buz gözünə qoya bilərsiniz. Yeməklərinizə əlavə eləyə bilərsiniz. Hər gün içə bilərsiniz. Bunu idmançılar da çox istifadə eləyir və özünüz doğrudan da çox xeyrini görəcəksiniz. Sizin mədənizin ağrıması isə çox güman ki, çox dərmanlar içmişsiniz, əziz insan. Bir az dərmanlara mən deyərdim ki, ara verərdiniz. Çay tikanı yağı, təmiz bir çay tikanı yağı, özünüz bildiyiniz bir yerdən ki, təmiz çay tikanı yağıdır. Onu içə bilərsiniz, əzizlərim. Və kətan toxumu. Bildiyimiz bu kətan toxumu balıq yağında bilirsiniz ki, necə orqanizmə xeyirdir. Balıq yağında 3-6 omega var. Kətan toxumunda isə 3-6-9 omegalar var, omega turşusu var. Və mən istəyərdim ki, siz kətan toxumundan istifadə eləyəsiniz. Kətan toxumunu isə üyütməmiş istifadə etməyin. Üyütdükdən sonra isə çox saxlamaq olmaz onu. 2 gündən artıq xahiş edirəm ki, saxlamayın. 2 gün ərzində isə onu qaynar suya bir xörək qaşığını, bir stəkana əlavə eləyin. Üstünə çox qaynar su əlavə edib qarışdırın, ağzını örtün. Yarım saatdan. Bəli, alo. Bəli. Bəli, buyurun. Alo. Bəli, salam. Salam, salam, buyurun. Məryəm doktor, mən tərvikdən əziyyət çəkirəm. Nəydən? Eşidə bilmədim. Alo, buyurun. Qan təzyiqi çox yuxarı olur. Qan təzyiqi göz yuxarı olur. Allah özü... Bəli. Allah özü şəfanızı versin. Bir müddət mən sizə deyərdim ki, şirniyyatları, ağ undan olan hər bir şeyi həyatınızdan çıxardasınız. Bu bir sizə aid deyil, əslində bütün insanlara aiddir. Amerikada bir bilim insanına sual vermişlər ki, insanın sağlam yaşaması üçün bir tövsiyə verərdisən, onu nə verərdiniz? O da bir kəlmə bunu deyib ki, ağ gündə yaşamaq, qara günə düşmək istəmirsinizsə, ağ şeyləri həyatınızdan çıxardın. Yəni, heç olmasa sizin bu şəkər olanlardır, təzyiqi yuxarı olanlardır, bir müddət heç olmasa şirniyyatdır, ağ undan olan bəzi şeyləri, hansı ki tərkibində qlüten var, bunları həyatınızdan çıxardın, əziz insan. Və təmiz alma sirkəsi ilə gündə 2 dəfə, 3 dəfə siz alma sirkəli su içə bilərsiniz. Amma bu, təbii ki, ev alma sirkəsi olmalıdır, əzizim. Yeməkdən əvvəl bir stəkan ilıq suya
bir xörək qaşığı alma sirkəsi əlavə edirsiniz, içirsiniz. Və mənə elə gəlir ki, siz bunu bir müddət sonra təsirini görəcəksiniz. Təbii ki, sağlam qidalandıqdan sonra mən deyən bu məhsulları həyatınızdan çıxardın və dediyim kimi bu aclıq 15 saatlıq aclıq hansı ki, axşam 7-dən səhər 10-a qədər bunu saxlayırsınız, siz bunu bir yerə yazın, çox xahiş edirəm. 3-4 həftədən sonra necə ki, bütün professorlar öz imzasını çəkir, mən də sizi buna çox inandırmağa çalışıram və bunu özünüz də görəcəksiniz ki, gözünüzlə, gözlə görüləcək dərəcədə bir çox xəstəlikləriniz miqrendən tutmuş, bax bu təzyiq olsun, istəyir allergi olsun, istəyir asma olsun, bir çox xəstəlikləriniz inanın mənə ki, özünüz də çaşıb qalacaqsınız ki, bütün xəstəliklərdən azad oldunuz. Burada bu otofoji dedikdə, yəni, aralıqlı oruc da deyə bilərsiniz, amma oruc dedikdə bəzi insanlar orucu da gözəl qurban olduğum Allah o qədər gözəl yaratmışdır. Amma bəzən insanlarımız belə bir səhvə yol verirlər ki, bütün sutqanı yeməyib, axşam orqanlarımızın yatan vaxtında ən tezdə mədəaltı vəzi yatır, istirahət eləyir. Biz onları istirahət eləməyə qoymuruq. Axşam çox güclü yeməklər, elə bilin ki, bir günü yeməyib axşama kimi. Axşam isə çox güclü yeməklər yeyirsiniz. Bu da olmaz axı. Və mədəaltı vəzi, inanın ki, o qədər əziyyət çəkir və sizin orqanlarınızın dili olsa, elə bilin ki, mən onların dili ilə sizə deyirəm ki, siz onlara zülm eləyəndə, zərərli şeylər yiyəndə, baxın, mən onların dili ilə sizə deyirəm, onlar sizə deyir ki, incit məni, hələ ki incit. Biz sən incidəndə, sən dözə bilməyəcəsən. Yəni, ona görə də çalışın ki, sağlam qidalanın, bu dediyim aclığı eləyin, zərərli şeyləri heç olmasa bir müddət həyatınızdan çıxardın, özünüz də öz həyatınızda gedən dəyişiklikləri görəcəksiniz, əzizim. Aha, alo. Alo, buyurun. Alo. Bəli, bəli, buyurun. Həkim, salam. Salam, buyurun. Həkim, sizi yerbaqdan nə qədər bildim? Bu yoldaşım şəkər deyil. O, ilə ildən aşağı damar çılması var, xaş deyirlər də. Ona nə ilə köməkdə olacaq? Allah şəfa versin xəstəmizə. Mən sizdən xahiş eləyərdim ki, onun ayağını təmiz alma sirkəli suyla, ilıq suya 2 xörək qaşığı alma sirkəsi əlavə edirsiniz. Onun ayağını masaj eləsin və onun ayaq bantları ilə ayağını, amma bunu hər gün eləsin, çox xahiş eləyirəm. Ayaq bantları ilə ayağını bağlasın, içməyə də alma sirkəli su içsin ki, bu onun damarlarını təmizləyəcək. Bir də psilium deyilən bir şey var. Əziz və dəyərli izləyicilərim, mən Azərbaycanda TikTok səhifəmi açandan sonra çox insanlara bunu məsləhət bildim və yüzlərlə, minlərlə insanlar özünüz də yazsanız TikTok səhifəsində Maryasha səhifəsində görərsiniz ki, yüzlərlə, minlərlə insanlar, 10 illərlə qəbz olan insanlar qəbzlikdən azad olublar. Mən sizin heç birinizə məsləhət bilməzdim bu qəbzlik çaylarını, qəbzlik dərmanlarından istifadə etməyinizi. Çox zərərlidir sizə. Bağırsağınız tənbəlləşir. Bax, bu psilium şəkər xəstələri nə də çox xeyirdir və çünki xolesterolu aşağı salır, zəhərli yağ trigliseritləri aşağı salır. İnanın ki, yaxşı xolesterolunuzu qaldırır, hansı ki insan orqanizmi üçün xeyirlidir. Siz bundan istifadə edin, özünüz də çox gözəl təsirini görəcəksiniz. Bütün xəstəliklərdə sizin orqanlarınızı içəridən, daxildən təmizləməsəniz, nə dərmanı atırsınız, atın, nə edirsiniz, edin, bunun siz xeyrini görməyəcəksiniz, əzizlərim. Bəzi xanımlar mənə yazır ki, Məryəm xanım, mənim üzüm səpkilər var və yaxud üzümdə ləkələr var, amma bu ləkələri nə indirəmsə getmir. Kosmetoloqlara gedirəm, bahalı kremlər vururam, peelinglər eləyirəm, amma üzüm sağalmır. Təbii ki də sağalmaz. Gözəl xanımlar, dəyərli xanımlar, siz üzünüzün təmiz olmasını istəyirsinizsə, birincisi, bol su içməlisiniz. Əgər üzünüzün qırışmamasını, üzünüzün parıltılı olmasını, hətta əlinizin dərisinin belə su içmirsinizsə, əliniz tez qırışacaq. Qoca əllər, üzünüzdə qocalıqlar hiss olunacaq. Niyə axı bunları eləyəsiniz? İlıq suyun sizin orqanizminizə xeyrini, nə qədər xeyrini olduğunu bilsəniz, inanın mənə ki, siz gedib gəlib ilıq su içərsiniz. Heç olmasa gündə 2 litr yarım suyu mütləq ki için. Çox xahiş eləyirəm sizdən. Bunu ilıq şəkildə, yəni orqanizmimizin temperaturunda olan suyu içsəniz, bir çox xəstəliklərdən azad olmuş olarsınız. Bu sizin ürəyinizə, bildiyimiz kimi bütün orqanizmimiz bizim 70% sudan ibarətdir. Ona görə də siz su içməyəndə görürsünüz ki, çox insanlarda
baş ağrıları tez-tez olur. Migren və baş ağrısı. Və bu baş ağrısını bilmir ki, su içməməkdən çoxsu əmələ gəlir və oturur, çox yemək yer, deyir, bəlkə mən acab deyə, nədir, mənim başım ağrıyır. Xeyr, siz su içmirsiniz. Əziz və dəyərli izləyicilərim, siz suyu qoyun stolun üstünə ki, gözünüz görsün, gedib gəlib suyu için. Və bu yerdə yadıma düşmüşkən bunu sizə deyim ki, suyu isə çox insanlar vaxtında içmirsiniz, düzgün qaydada içmirsiniz. O zaman siz sudan yaxşı təsir görmürsünüz, əksinə köpürsünüz, sizə pis təsir göstərir. Bu nə vaxtlardır? Məsəl üçün, yemək arası su içmək qətiyyən olmaz. Mən sizdən xahiş edirəm. Yemək arası su içməyin. Yeməyi yiyən kimi də su içməyin. Yeməkdən yarım saat qabaq, yeməkdən yarım saat sonra su içə bilərsiniz. Hətta deyərdim ki, 40 dəqiqə sonra su içə bilərsiniz. Bunu yadınızda saxlayın, çox xahiş edirəm. Və bizim Azərbaycan xalqımızın ən çox sevdiyi bir şey var ki, bu da çaydır. Çayı sevirik, qonaqpərvərik, gələn qonaqlarımıza gözəl çay, pür rəngi çay dəmləyirik. Amma mən xahiş edərdim ki, çayı biraz azaldasınız. Və bu çayı azaldanda özünüz də bir yerə yazın dediyim kimi. Özünüz görəcəksiniz ki, necə sizdə gözəl bir, məsələn, nəfəs açılmaqlığı, ürəyinizdə, təziqinizdə, hər bir şeydə, istər qəbizliyi olsun, bunlardan azad olacaqsınız. Su için. Çayın əvəzinə su için. Amma yox, illa ki mən çay içməliyəm, onda heç olmasa yaşıl çay, bu da 2 stəkan. Çox çay, yaşıl çayı içmək olmaz. Ümumiyyətcə, çay qanınızı aşağı salır. Çayın da içilmə qaydası bizlərdə yeməyimizi yiyən kimi bir yaxşı çay gətirim, içəyin. Bu söz hamımızda var. Hamımız bundan istifadə edirik, yiyən kimi də gətirib çayı içirik. Bizlər düzdür içmirik, mən bütün doğmalarımı artıq bunu öyrətmişəm uzun illərdir. Yeməyinizdən 40 dəqiqə sonra çayınızı için. Çünki sizin yeməyinizi yeyən kimi çay içəndə bu sizdə dəmir, nə bilim, nə varsa qanınızda hamısını yuyur aparır. İnanın mənə, istər kalsi olsun, istər nə olur olsun. Baxın, yeməyinizi yediniz, 40 dəqiqə sonra çayınızı içə bilərsiniz. Və indi mən sizə İstəyərdim ki, brokoli haqqında danışım. Əziz və dəyərli izləyicilərim, mən deyərdim ki, brokoli elə bir nemətdir ki, çox da... Alo? Alo? Buyurun. Alo, salam doktor. Salam, buyurun. Hay. Alo, buyurun. Benim başım bedenim terlenir. O nedendir doktorum, onu bilmek istedim. Benim başım bedenim terlenir. Neden olabilirim? Allah özü şəfanızı versin. Baş ərlənməsi çox vaxtı əksər hallarda qulağınızla əlaqəli ola bilər. Bəzən çox insan onu başa düşmür. Deyir elə başım gicəllənir, yəqin ki, başla əlaqəlidir. Ola bilsin ki, başla da əlaqəli ola bilər. Siz çox güvəndiyiniz bir nevroloqa da gedin, amma məsləhət bilərdim ki, lor həkiminə də gedin, qulağınızı yoxladın. Bəzən baş gicəllənməsi qulaqla əlaqəli olur. Və stresdən də ola bilər, depressiyadan da ola bilər baş ərlənməsi. Ona görə mən sizə məsləhət bilərdim ki, nevroloqunuza gedin, onunla məsləhətləşin. İnşallah ki, o sizə nədən başınızın hərlənməsini deyər inşallah. Demək, mən brokoli haqqında danışırdım. Brokolini Allah qurban olduğum elə bir nemət yaratmışdır ki, bunu saymaqla, söyləməklə qutarmaq olmaz. İnanın ki, buna bir veriliş yetməz. Və mən istəyərdim ki, siz özünüz də araşdırma aparasınız. Çox xahiş edirəm. Özünüz də indi internet zamanəsidir. Nə istəsəniz, araşdırıb baxa bilərsiniz, əzizlərim. Baxın, brokolinin tərkibində indol və sulfarafan var, kvertsitin var. Bu üçü elə bir şeydir ki, elə bir möcüzədir ki, bunu heç bir, deyərdim, onlar hansısa bir şeylərdir, amma az. Amma brokoli ondan ibarətdir, indol, sulfarafan və kvertsitin. Sinə xəstəliklərində, istər prostatda olsun, kistalarda, mastopatiyalarda bir çox, çox-çox xəstəliklərdə, ələxsus da qadın xəstəliklərində, sinə ilə əlaqəli olan qadın xəstəliklərində brokoli çox böyük rol oynayır. Əzizlərim, brokolini, amma bir şey var ki, brokolini zobu olan insanlar gərək az yesin. Alo, buyurun. Buyurun, alo. Alo. Bəli, buyurun. Alo. Bəli, bəli, buyurun. Salam əleyküm. Salam. Bizdə bu üddə qatılaşma var. Qatılaşma var bizdə üddə.
Bir de ki bu ayaklarımızda bizim varikoz var. Yani onun için bir malce diyoruz da. Ha, varikoz üçün inşallah ki ya proktoloq həkiminizə ya nədir endokrinoloqunuza müraciət eləyərsiniz. İnşallah o sizi müalicə eləyər. Amma belə deyim ki, sizə mütləq ki o varikoz üçün apteklərdə nasqılar satılır ayaq üçün, bağlamaq üçün. Ondan mütləq istifadə eləyin. Bir də dediyim kimi alma sirkəli suyla ayağınızı suya qoyun, vanna eləyin, təmiz amma alma sirkəsi olsun. Alma sirkəli suyla oxalayın. Masaj eləyin damarlarınızı, o qədər gözəl xeyrini görəcəksiniz və bunu içə də bilərsiniz. Alma sirkəli suyu içə də bilərsiniz. Bir xörək qaşığı amma suya, bir stəkan ilıq suya, bir xörək qaşığı alma sirkəsi əlavə eləyib içə bilərsiniz. Gün ərzində iki dəfə içə bilərsiniz, əgər mədənizdə bir problem yoxdursa. Əziz və dəyərli izləyicilərim, yox, əgər mədənizdə problem varsa, siz alma sirkəli suyu yeməkdən yarım saat sonra içə bilərsiniz və sağlam qida ilə, bol su içməklə, siz bəlkə də mən dəyərli izləyicilərim, sizləri qınamıram, mən buğda və mərci cücərməsinin sizin bütün xəstəliklərinizə əlacı olduğu haqda deyəndə bəlkə də bir çoxunuz inanmırsınız. Amma mənim TikTok səhifəmdəki, Instagram səhifəmdəki izləyicilərim artıq yüzlərlə, minlərlə izləyicilərim bir çox xəstəliklərdən şəfa tapıblar buğda cücərməsindən. Çünki Ərşad Əzimzadənin kitabında oxuyun, Nişinin, Ərşad Əzimzadənin, görün o nələrə qadirdir. Və mən xahiş eləyərdim ki, istəyir ürək xəstəliyi olsun, istər əsəb xəstəliyi olsun, çox-çox xahiş eləyirəm. Onu başlayın yeməyə, amma mən dediyim kimi cücərdin. Axşamdan perexti suyu, bayaq danışdım, yarımçıq qaldım, üzr istəyirəm izləyicilərimdən. Axşamdan suya qoyursunuz, içinə 3%-lı perex bu mütləqdir ki, göbələyin, nə bilim, hansısa bir infeksiya ola bilər, təhlükənin qarşısını almaq üçün 3%-lı perex mütləqdir. Səhifəmdə geniş bir videolarım var mənim, girib baxa bilərsiniz. Və axşam qalır o suda. Mən özüm bankalar düzətmişəm, bankanın qapağını deşmişəm. Rusiyada, bütün dünyada o bankalar satılır. Amma bizdə olmadığı üçün mən özüm düzətmişəm və takipçilərimə də öyrətmişəm onları. Sizlərə də öyrədirəm bankaya, qapağını deşib özünüz o qabı düzəldə bilərsiniz. Buğdanı ayrı, mərcini ayrı, suyu əlavə eləyib, axşamdan üstünə perex əlavə eləyirsiniz, axşamdan qalır suda. Yəni, istər açıqda soyuducuya qoymursunuz, stolun üstündə qalır. Səhər isə durursunuz, onu yaxalayırsınız təmiz-təmiz, artıq perex lazım deyil. Yaxalayandan sonra mən onu bankada, mənim metodumdur, bankada onu təmiz uşa suyunu süzdükdən, artıq suyunu süzdükdən sonra belə yayırsınız bankaya, qoyursunuz stolun üstünə və bunu gün ərzində gedib gəlib yenə də yaxalayırsınız, suyunu süzüb qoyursunuz stolun üstünə. Üçüncü günə keçəndə demək bir gün suda qaldı, ikinci günü belə yaxalayırsınız, quruda saxlayırsınız, üçüncü günə keçəndə yenə səhər-səhər durursunuz, yaxalayırsınız, artıq hazırdır. İstəyir 1 mm, istəyir biraz, yaşıllaşmasın artıq, göyərəndə olmaz, onda öz faydasını itirmiş olur. Və onu götürürsünüz, yığırsınız, mənim qablarım var, siz də ayrı-ayrı, buğdan ayrı, mərcini ayrı. Tapa bilirsinizsə yaşıl qreçkanı da eləyə bilərsiniz, tapa bilirsinizsə brokolini də eləyə bilərsiniz və xahiş edirəm ki, eləyin. Mənə brokolini Moskvadan çox dəyərli takipçim brokolinin toxumunu gətirdi. Mən Azərbaycanda onu əldə eləyə bilmədim. Sizlər də baxın, onu o qədər gözəl, tez də cücərir. Adama ləzzət eləyir, özünüzün etdiyiniz bir şeydir, cücərir, ona can gəlir. Siz də onu yedikdə sizə can gəlir. Və özünüz də istəyir dırnaqlarınız olsun, istəyir saçınız olsun. Eqzemadan, 10 ilin eqzema xəstəsi, başında olan eqzemadan, dermatitdən, psoriazdan sağalan xəstələr var. Ki, onlar yazırlar ki, Məryəm xanım, necə dua etsək bilmirik, azdır ki, nə qədər dərmanlar elirdik, biz şəfa tapa bilmirdik. Amma bunlarla, baxın dəyərli izləyicilərim, yüngül bir şeylərlə siz necə xeyirli bir şeyləri özünüzdə sağlamlığınıza qovuşursunuz bunlarla. Suyu da dediyim kimi, əgər suyu içə bilmirsinizsə, suyunuzun içinə nanə əlavə eləyə bilərsiniz, zəncəfil, mənim əzizlərim, zəncəfilin siz xeyrini bilsəniz, inanın mənə ki, hər gün zəncəfili çayınıza əlavə eləyərsiniz və xahiş eləyirəm də ki, əlavə eləyin. Suyunuza da əlavə eləyə bilərsiniz, amma zəncəfilin özünü, kökünü yəni, onu xırda-xırda eləyin ki, o öz faydasını suya çıxara bilsin və yaxud çaya çıxara bilsin. Və zəncəfil zobu olan insanlara, yəni el arasında zob deyilir, zobu olan insanlara da çox xeyirdir. Mütləqdir ki, limon olsun, istər zəncəfil olsun, bunlardan suyunuzda içə bilməyən bəzi insan var ki, deyir, içə bilmirəm.
Amma çox xahiş edirəm ki, suyu həyatınıza əlavə edin. Özünüzdə gözəlləşmə. O dərinizdə quru dərləriniz, özünüz görəcəksiniz ki, o dəriniz necə. Baxın ki, torpaq quruyanda necə çat-çat verir. Və o torpağa su tökən kimi, istər gül olsun, istər torpağı ilə heç nəsiz də tökəndə, görün necə o gözəl olur, birləşir. Bax, siz də o suyu içəndə sizin əziyyət çəkən dəriniz o qədər gözəl olur. O qırışlarınız düzəlir, gözəllik gəlir, parlaqlıq gəlir dərinizə. İnanın mənə, mən bu yaşıma qədər 51 yaşım var, əziz və dəyərli izləyicilərim. Hələ belə deyim ki, bu estetik əməliyyatlarının heç birindən olmamışam. Amma mənə görəndə sual verirlər ki, nə yaxşı çəkiniz belə qalır, Məryəm xanım, nə inirsiniz? İnanın ki, sağlam qida ilə. İnanın ki, bol su içməklə, düzdür, mənim WhatsApp qrupum var, arıqlama qrupum, xanımlar onun adını xoşbəxtlik qrupu qoyublar. Orada sağlam özümün dediyim bütün əlavələri onlar örgədirəm, bütün bu sağlamlıqlar artıq mənlə bir, inanın ki, onlar yüzlərlə qadınlardır, hamısı buğdanı da cücərdirlər, hamısı indi sizə deyəcəm soğan qabığı haqqında da sizə danışacağım, onlar da artıq çay dəmləyirlər. Baxın, soğanın və sarımsağın qabığında kvetsetin var. Kvetsetin də o qədər insan orqanizmi üçün çox xeyirdir. Yenə də mən sizə deyim ki, mən Rusiyada görürdüm ki, nənələr, babalar soğan qalır bir qıraqda soğanın qabığını. Aha, yəni vaxtımız necə tez keçdi, valla heç bilmədim, o qədər yaxşı keçdi. Az qaldı vaxtımız, əzizlərim, soğanın qabığını da balaca çayniqinizə əlavə etməyinizi istəyərdim. Əziz və dəyərli izləyicilərim, sağ olun, inşallah ki, qismət olar, gələn verilişlərdə də görüşərik. Çox az vaxtımız qaldı, doğrudan da vaxt elə keçdi ki, heç bilmədim. Sizin hamınızı Allaha əmanət eləyirəm, sağlam olun, sağlam qidalanın, bol su için əzizlərim. Sağ olun, Allaha əmanət olun. Təbii surlarla min dərdi, min bir dərmanı doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcrunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamlığınıza qovuşa bilərsiniz. Ona görə də doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamlığınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Əziz tamaşaçılar, bizim klinikada tam müasir üsullarla mədə bağırsağın tam olaraq müayinəsi və müalicəsi mümkündür. Ondan başqa qurt xəstəlikləri, lambrelləri və düz bağırsaq xəstəlikləri, xüsusən babasilin həm müalicə, həm də lazer üsulu ilə müalicəsi mümkündür. Ondan başqa bütöv iltixabi proseslər bağırsaqda, həmçinin də qaraciyər xəstəlikləri, hepatit B, C, D və digər xəstəliklər tam olaraq müalicəsi və sağalması mümkündür. Ala doktor tip kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tip bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diagnostik müayinələr, mamalı, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tip təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol, sən də bir peşəkar ol. Ünvan, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 09-333-32-58, 070-206-60-26.